Our new story for new learners is Girl Meets Boy. Bizim yeni hekayemiz yeni İngilizce öğrenenler için kız oğlanla görüşür. By Direct Strange. Bu hekayə kitabı İngilis dilinə yeni başlayan tələbələr üçündür. Beginner səviyyəsində olan tələbələr üçün. Donna's story. Donna'nın hekayəsi. My story starts in late July. Mənim hekayəm iyulun axırlarında başlayır. It was July 21st. İyulun 21-i idi. I think. Mən düşünürəm. It was the first day of our holiday. Bu bizim tətilimizin ilk günü idi. A hot July day. İsti bir iyul günü. I stood in the sun and looked at the sea. Mən günəşdə, yəni günəşin altında durdum və dənizə baxdım. It was 11 o'clock in the morning. Səhər saat 11 idi. I was on the boat at Portsmouth with my mother and father and my sister Louisa. Portsmouth'da botda anam, atam və bacım Louis ilə birlikdə idim. Seabirds played near our big boat and the small boats near us on the sea. Dəniz quşları oynayırdı bizim böyük botumuzun yaxınlığında və kiçik botlar, bizim yaxınımızdakı kiçik botlar, dənizdə olan kiçik botlar. I started to look at the people with us on our boats. Mən bizim botda insanlara, bizimlə birlikdə olan insanlara baxmağa başladım. They all watched the seabirds and talked and laughed. Onların hər biri dəniz quşlarına baxırdı və danışırdı və gülürdü. They were all happy on the first day of their holiday too. Onlar da həmçinin özlərinin ilk tətil günündə çox xoşbəxt idilər. And suddenly there he was, this tall, quiet boy in a blue and white shirt. Və suddenly, anidən there he was, orada yəni o var idi, yəni orada idi. O orada idi. Bu uzun, səssiz oğlan. Göy və ağ shirt, koftada, t-shirtdə. Burada quiet, səssiz. He was really good looking. Good looking yəni gözəl, yaraşıqlı. O həqiqətən yaraşıqlı idi. I'll always remember the first time I saw him. Mən hər zaman onu ilk dəfə gördüyüm zamanı xatırlayacağam. First time, ilk vaxtı, ilk zamanı. He didn't see me then. Yəni o zaman o məni görmədi. He was with some friends. O bəzi dostlarıyla idi. One of the boys was his brother. Oğlanlardan biri onun qardaşı idi. I think, mən düşünürəm. They had the same blue eyes. Onların eyni göy gözləri, the same mouth and nose. Eyni ağız və burnu, nearly the same hair. Və yaxın, bir-birinə yaxın, yəni eyni saçları var idi. Nearly, yəni yaxın, bənzər. Hardasa kimi də tərcümə ola bilər. Nearly the same hair. Hardasa eyni yaxın, eyni saçları vardı. His brother and one of the boys with him tried to catch the seabirds and smiled at them. Onun qardaşı və oğlanlardan biri onunla birlikdə dəniz quşlarını yaxalamağa çalışırdı. Çalışmaq, catch yaxalamaq, seabirds, and he smiled və o güldü at them. O onlara gülürdü. Then they came and stood near us. Daha sonra onlar gəldi. Standdən gəlir, dayandı, bizim yaxınımızda dayandı, near us, stood near us, bizim yaxınımızda dayandı. And they talked about the small boats on the sea. Və onlar kiçik botlar haqqında, dənizdə olan kiçik botlar haqqında danışırdı. I watched him over Louis's head all the time.
Louis'in başının üzərindən, over Louis said. Louis'in başının üzərindən onu izləyirdim bütün vaxtı, all the time, yəni bütün vaxtı. His brother and his friends made a lot of noise. Onun qardaşı və onun dostları çoxlu səs çıxarırdı. Noise səs, but he was quiet and didn't talk a lot. Ancaq o səssiz idi və çox danışmırdı. A lot çox. Didn't talk a lot. Çox danışmırdı. Then suddenly he looked at me. Daha sonra o qəflətən mənə baxdı. And his eyes stayed quietly on me. Və onun gözləri mənim üzərimdə sakitcəsinə dayandı. Sakitcəsinə qaldı. And he smiled his lovely smile. Və o onun sevimli gülümsəməsini gülümsədi. Yəni o gülümsədi özünün sevimli gülüşünü. Öz sevimli gülüşü ilə gülümsədiyi kimi tərcümə olunur. With his shy blue eyes. Onun shy, yəni utancaq göy gözləri ilə. The people near me on the boat, the sun, the sea, the birds, the nose of his friends. Time, it all stopped. The people near me, mənim yaxınımdakı insanlar, on the boat, botda, the sun, günəş, the sea, dəniz, the birds, quşlar, the noise of his friends, onun dostlarının səsi, time, vaxt, it all stopped, onların hamısı dayandı. At that moment there was only him and me. Həmin dəqiqədə yalnızca o və mən var idik. Me and him, mən və o. Him and his smile for me. O və onun gülümsəməsi mənim üçün olan gülümsəməsi. Only the two of us. Sadəcə biz ikimiz. Slowly, very slowly, the boat started to move away. Yavaşca, çox yavaşca bot hərəkət etməyə başladı. Move away, yəni hərəkət etmək kimi gedir. Across the water to Spain. İspanyaya doğrusu üzərində belə. It takes a day and a night on the boat from Portsmouth to Santander in Spain. Bir gün və bir gecə bot üzərində Portsmouthdan Standara, İspaniyada olan Standara bir gün və bir gecəyə gedir. Bir gecə ərzində olur. A day and a night together. Bir gün və bir gecə birlikdə. On the same boat with him. Onunla birlikdə eyni botda. We'll be on this boat for a day and a night. Biz bu bot üzərində bir gün və bir gecə olacaq. Perhaps yəni ehtimal ki, perhaps I can talk to him before we arrive there. Biz ora çatmamışdan qabaq ehtimal ki, yəqin ki, mən onunla danışa biləcəm. Perhaps I'll see him again this evening. Ehtimal ki, yəqin ki, mən onu bu gecə yenidən görəcəm. It was a big new boat with cafes, shops, a cinema and a disco. Bu böyük bir bot idi. Kafelərlə, mağazalarla və sinema və disko ilə birlikdə böyük bir bot idi. In the evening, Louis and I went to disco together. Gecə Louis və mən diskoya birlikdə getdik. Together birlikdə. We had a coke and listened to the music and watched the dancers. Biz coke, yəni kola. Biz kola aldıq, yəni kola itirdik və musiqi qulaq asırdıq və dans edənlərə, dansçılara baxırdıq. But he wasn't there, ancaq o orada değildi. Then suddenly a tall boy in a black and white shirt came in. It was him. Then suddenly, daha sonra qəflətən a tall boy, hündür boylu bir oğlan in a black and white shirt, qara və ağ koftada came in
içəri girmək. Came in, içəri girdi. It was him. Bu o idi. He was with a friend. O bir dostla birlikdə idi. They stopped and looked slowly at all the people in the disco. They stopped. Onlar dayandı, durdu and looked slowly. Yavaşca baxdı. At all the people. Bütün insanlara in the disco. Diskodakı. Disco bar mənasında gedir. It was dark in there. Ora qaranlıq idi. And he stood and looked for a long time. O durdu və baxdı. Uzun bir zaman ərzində baxdı. Yəni uzunca bir baxdı. For a long time. He's looking for me. He wants to see me. O məni axtarır. To look for, axtarmaq. O məni axtarır. O məni görmək istəyir. He wants to see me. O məni görmək istəyir. Then he saw me and smiled a big, friendly smile. Then he saw me. Daha sonra o məni gördü və böyük gülümsədi. Böyükcə bir gülümsədi. Friendly, dostasına gülümsəmə. Friendly smile. I wanted to stand up and sing and dance. Mən qalxmaq, ayağa qalxmaq, mahnı oxumaq və dans etmək istəyirdim. Dance with him. Onunla birlikdə dans etmək. He came across the room. O otağa gəldi, girdi and stopped near our table. Və bizim stolumuzun yaxınında dayandı. And he asked me to dance. Və mənlə dans etməyi istədi, dans etməyi soruşdu. Do you want to dance? Dans etmək istəyirsən? Suddenly he wasn't shy with me. Qəflətən o mənə qarşı mənasını işləyir. Mənimlə utancaq deyildi. Yəni mənə qarşı utancaq deyildi. We danced together for a long time after that. Bundan sonra onunla birlikdə uzunca bir sürə dans etdik. But then he looked up. Ancaq daha sonra o look up, yəni yuxarı baxdı. And there was a second tall boy in a blue and white shirt at the door of the disco. Və there was a second tall boy. İkinci uzun bir oğlan. In a blue and white shirt. Qara, göy və ağ koftada at the door of the disco. Diskonun qapısında var idi. Yəni diskonun qapısında göy və ağ koftada olan ikinci bir uzun boylu oğlan var idi. With the same eyes, eyni gözlər ilə and the same mouth və eyni ağız ilə and nearly the same hair və hardasa eyni saçla. But the boy near the door had that nice, quiet, shy face. Ancaq qapının yaxınlığında olan oğlanın had that nice, gözəl, yaxşı, gözəl, quiet, sakin, shy face. Face üz, utancaq üzü var idi. Not a big, open, friendly smile. Not a big, yəni çox böyük, açıq və dostasına bir gülümsəmə. Çox böyük deyildi, açıq və dostasına gülümsəmə. Suddenly I knew. Qəflətən mən bildim. This was his brother with me on the dance floor. Yəni qəflətən mən anladım. Bu onun qardaşı idi mənimlə dance floor. Floor döşəmə, dans döşəməsində mənimlə birlikdə olan onun qardaşı idi. Not him, o değildi. I was with the wrong brother. Mən yanlış qardaşla birlikdə idim. He stood for a moment near the door and watched me and his brother on the dance floor with sad eyes. He stood for a moment near the door. O qapının yaxınlığında bir dəqiqə dayandı and watched me və məni izlədi and his brother və qardaşını on the dance floor dans döşəməsində with sad eyes. Sad yəni qəmgin gözlərlə. I wanted to run to him. Mən ona tərəf qaçmaq istədim. To take his sad face in my hands. Onun qəmgin üzünü əllərimə alıb and say
və deməyi sorry, bağışla, üzgünəm. He looked at me. O mənə baxdı. Then he went out quickly. Və daha sonra o cəld çölə çıxdı. Quickly, cəld, went out, go outdan gəlir. Go out, çölə çıxmaq. I stopped dancing. Mən dans etməyi durdurdum, dayandırdım. Walked back to my table. Walk yerimək, walked back to my table. Table, stoluma doğru geri yeridim and sat down. Və oturdum. Geri oturdum. His brother started to dance with Louise. Onun qardaşı Louise-lə dans etməyə başladı. I didn't sleep that night. Mən o gecə yatmadım. I thought about him all the time. Mən onun haqqında bütün zaman düşündüm and listened to the noises of the boat and the sea. Dənizin və botun səslərinə qulaq asırdım. In the morning, səhər, I went to the coffee at 8 o'clock. Saat 8-də kafeyə getdim. I went to the cafe at 8 o'clock. Saat 8-də kafeyə getdim and waited there with my sister for a long time. Və orada bacımla birlikdə uzunca bir vaxt gözlədim. I wanted to say sorry to him. Mən ona üzgün olduğumu demək istəyirdim. I had 4 cups of coffee. A cup of coffee, bir fincan çay. I had coffee, bağışlayın. I had 4 cups of coffee. Mən 4 stəkan kofe içdim and I don't really like coffee və mən əslində yəni kofe sevmirəm. But he didn't come, ancaq o gəlmədi. Where was he? O harada idi? Where was he? O harada idi? At 11 o'clock we arrived in Santander. Saat 11-də biz Santander'ə çatdıq. I wanted to stop the boat. Mən botu dayandırmaq istəyirdim. I wanted to stop the holiday. Mən tətili dayandırmaq istəyirdim. I wanted to go back to England. Mən İngiltərəyə geri dönmək istəyirdim. I only wanted to see him again. Mən onu sadəcə yenidən görmək istəyirdim. To talk to him. Onunla danışmaq istəyirdim. To ask his name. Onun adını soruşmaq istəyirdim. But he wasn't there. Ancaq o orada değildi. Where are you? Sən hardasan? I want to see you again. Mən səni görmək istəyirəm.